Mən indi gedirəm. Əgər mənlə görüşmək istəsəz, sabah axşam 8-də parkın girəcəyində görüşərik. Mütləq görüşəcəyik, əzizim. Mütləq. Врач сказал, что я здоров. Значит, скоро-скоро, дорогая. Gedək. Gedək. Bağışla, mən qalmalıyam. Siz gedin, biz də gedirik. Dayan görüm. Puldan nigaran qalma. Hamısını verdim Klava xala. Nigaran qalmıram. Gedək. Sonra yəqin ömrüm boyu peşmançılıq çəkəcəkdim. Düz demirəm? Bilirsən ağlıma nə gəldi? Deyirəm Suğra xalaya yaz, qoy o da gəlsin. Tək qalıb orada neyniyəcək? Yaşlı adamdır. Gəlsin bizlə olsun. Düzdür, əvvəl-əvvəl biraz Bakı üçün darıxacaq. Amma sonra öyrəşər. Həm də axı sən bütün günü işdə gücdə olacaqsan. Düz demirəm? Qorxma, bir-birimizlə yola gedərik. Onu darıxmağa qoymaram. Вот и увиделись. Bilirəm, Kislovodsk onun xoşuna gələcək. Özü də Suğra xala həmişə məni çox istəyib. Yadındadır, biz hələ məktəbdə oxuyanda mənə deyirdi. Ay Gülə, içəri şəhərdə səndən qəşəng qız yoxdur. Mən də küsürdüm ki, niyə elə bircə içəri şəhərdə? Yadındadır. Yox, Suğra xalanı mütləq gətirdik bura.